20 yanvarda Doğulanlar bədii sənədli filminin təqdimatı olubdu. Ətraflı sıradakı sücretdən izləyək. 20 yanvarda Doğulanlar bədii sənədli filmi təqdim olundu. Film 20 yanvar faciəsi zamanı dənizçilərin göstərdiyi sücayət və birliyə həsr olunub. Çünki həmin gün dənizçilər böyük fədakarlıq nümayiş etdirib. Ona görə də hadisələrdən 30 il çox vaxt keçsə də dənizçilərin qəhrəmanlığı dillərdə dolaşır. Çəkilən bədii sənətli film buna bariz nümunədir. Filmin bir hissəsi 20-ci ildə çəkilib, bir hissəsi 22-ci ilin sonunda bitirilib. Aktör seçimində əlbəttə ki, insanların özünün şəxsi keyfiyyətləri. Yəni mən seçdiyim aktörlərin özünün qəlbində əgər o qəhrəmanlıq hissini hiss eləməsəydim, səmimiyyəti hiss eləməsəydim, əlbəttə ki, onlara bir aktör kimi müraciət etməzdim. Mən çox şadam ki, bu günləri filmdə 3 əsas qəhrəmanımız var. Rüstəm Cəbrayılov, Rasim Abbasov və İsmail Kərimov. Ssenari tarixi araşdırmalar nəticəsində üzə çıxan arxiv sənədlər, şahidlərin və ekspertlərin söylədiyi faktlar əsasında hazırlanıb. Filmin ssenarisinin yazılmasına, çəkilişlərinə ölkəmizlə yanaşı xaricdən dəvət olunmuş görkəmli kino işçiləri cəlb edilib. Obrazımızın amalı olan hadisələri təcrübə eləmək və o vaxtdakı, o zamandakı uşaqların nə təcrübə etdiyini göstərmək idi mənim fikrimcə. Çünki istər-istəməz biz orada uşaq olaraq, obraz olaraq olan hadisələrdən qorxmuşduq, təcrübə edilmək üçün onlara baxırdıq. Bədii sənətli filmin məqsədi 20 yanvarda dənizdə yaşanan hadisələri, dənizçilərin göstərdiyi qəhrəmanlıqları geniş auditoriyaya çatdırmaq, bu tarixi gələcək nəsillərə doğru düzgün ötürməkdir. Xanlar Mehdiyev, Çingiz Kamal, Space Xəbər.